Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Sumqayıtda ölümlə nəticələnən bədbəxt hadisə baş verib. Sferaz xəbər verir ki, hadisə 10-cu mikrorayonda bina 2-də baş verib. Sumqayıt şəhər sakini 1993-cü il təvəllüdlü Leyla Elşad qızı Quliyeva yaşadığı binanın 8-ci mərtəbəsində pəncərəni silərkən ehtiyatsızlıqdan yıxılıb. Faktla bağlı araşdırma aparılır.